Çinin Milli Statistika Bürosunun məlumatına görə 2022-ci ilin ilk rübündə ölkədə 4,8% iqtisadi artım qeydə alınıb. Çin rəsmiləri göstəricini ürəkaçan hesab etməsələr də, ekspertlər başqa cür düşünür. İqtisadçılar cari ilin ilk rübü üçün daha az 4,3% artım proqnozlaşdırırlar. Qeyd edək ki, ötən ilin ilk rübündə ümumi daxili məhsulun artımı 4% təşkil etmişdi. Çin iqtisadiyyatı son 2 ildə çox ciddi çətinliklərə sinə gərdi. Hər rübdə iqtisadi artım əvvəlkindən 1,3% yüksək oldu. Ötən ilin son rübündə isə artım əvvəlki rübdəkindən 1,6% çox olub. Bununla belə Şanxay və digər ərazilərdə son həftələrdə tətbiq edilən sərt karantin tədbirləri iqtisadi inkişafı ləngidir. Digər ölkələr koronavirusla yaşamağa vərdiş edərkən Çin sıfır Covid siyasətinə sadiq qalır. Mart ayında yoluxmalar kəskin artdığı üçün Şenzhen və Şanxayda milyonlarla insan karantin şəraitində yaşayır. Bu da ötən rübün iqtisadi nəticələrinə təsirsiz ötüşməyib. Şenzhen texnologiya mərkəzi və avtomobil sənayesinin beşiği olduğu halda Şanxay Çinin iqtisadi paytaxtı kimi qəbul edilir. Karantin tədbirləri ölkədə istehlakın azalmasına səbəb olur ki, bu da ümumi inkişafa təsir edir. Qapanmalar nəqliyyatın hərəkətinə də mani olduğundan bu sektorda da gəlir azalıb. Ölkədə ötən rübdə yeni sərmayə və işsizlik göstəricisi də dəyişib. İşsizlik göstəricisi 5,5%-dən 5,8%-ə yüksəldiyi halda yeni sərmayələrin həcmi dekabr ayı ilə müqayisədə 9,3% artıb. Halbuki dekabrda artım 12%-dən çox idi. İşsizliyə gəldikdə isə Çinli statistiklər yalnız şəhər əhalisini nəzərə alırlar. Vüqar Ələsgərov, Ayşən Bəşirova, İqtisadiyyat Xəbərləri.